Eldar Həsənlinindi. Xalq şairi Söhrəb Tahirin anası Nəsibə xanım 1971-ci ildə deyərlər, hər iki dövlətin razılığı əsasında, İran dövləti ilə Sovet dövlətinin razılığı əsasında Təbrizdən Bakıya gəlir. 6 ay qonaq qalır Nəsibə xanım, əlbəttə qayıtmalı idi. 6 aydan sonra qayıdır. Aradan nə az, nə çox, düz 10 il keçir. 81-ci ildə Söhrəb Tahirin ad günündə Eldar Həsənli, Nərman Həsənzadə və bir başqa yoldaşlar, şair qələm dostları gelirlər ad gününə. Söhrəb Tahir anasının gəlişini dönə-dönə məclisdə söhbət edir qonaqlara. Şeiri orada Eldar Həsənli qələmə alır. Sərhədləri səkə bilir, qadağanı ləkə bilir, təhcə quşlar səkə bilir o sahildən bu sahilə. Başta
quduzlaşdı. Ağrılarım quduzlaşdı. Bu il araz aşıb daşdı o sahildən bu sahilə. Hey!
bildi. Hər bir kəsillərə bildi. Nəsibəmiz gələ bildi o sahildən bu sahilə. Sahilden bu sahile. Söhrab Tahir dert taşıdı o sahilden bu sahile.